O Aha. ikinci testi çatdıra bilmədim. Çünki MRT-yə getmişdim dünən axşam gecə saat neçəyə qədər orada olmuşam. Ümidvaram ki, sağlıqdır MT. Şükür, yaxşı. Belimdə biraz zədə var. O da ola bilsin ciddi fəsadı ola bilər. Nəsə idman falan dedi, getməyə lazımdır. Mənim hələ vaxtım yoxdur sözün açığı. Bel Dedim qoy. zədəsi. Belimdə hə travma var mənim belimdə çoxdan var. O da deyir yırtığa çevrilə bilər. Yəni görünür o elə bir şey. Dedi idmanla qarşısını almasaz çevriləcək də. İndi görək inşallah yaxşı olar. Testlərə yəni dünən axşam baxdığımda ona sonra baxmamışam, amma bu metakognitiv şeylər var idi. Səhifə 40-da olan hansı dildən dərsin adına baxın. Ondan yəni o qədər də pis olmadı birisində, şeydə. Bilik və fəaliyyətin növləri var idi. Aha, Onun o, yəni o. səhvim çıxdı təbii ki, amma Hı hı. özüm yəni əslində səhvim var yetəri qədər sayım 1 2 Baxarıq da. Problem yoxdur. Yəni bu 5 mövzuya dənə baxarıq. səhv eləmişəm. Bir dənə də yazmamışam. Amma yəni belə deyim, yəni 40 dənədən əslində çoxdur 5 dənə səhv, 6 dənə daha doğrusu. Amma yəni o biri sınaq, o birisi testlərə baxanda bunda biraz yaxşı oldu. Bəzən olur başlayıram, 3 dənədən ikisi səhv olur. Ona görə adam həvəsdən düşür. Bu biraz normal idi. O birisindən də başladım, 9-a qədər işlədim, qalanı qaldı. Çatdıra bilmədim deyə. Nə Hə. qədər iş formalarını keçək sonra. Əslində Problem onlara yoxdur. özüm baxdım. Problem deyil. Yəni başa düşməyəndə zaten sizdən soruşuram. Deməli, şagird yönümlü interaktiv təlimi qurmaqdan danışdıq. Mən də bu gün səhər belimi zədələmişəm. Hərəkət eləməkdə filan hamısında çətinlik çəkirəm. E, Ayda. Ağrılar filan da. Yəni yoxlanın nə vaxtında. Məndə də çoxdan var idi. Mən keçişdirirdim sözün açığı. Amma neçə vaxtdır mən oturub dərs oxuyuram və otururam çox ağrıyır. Gəzirəm yenə ağrıyır, uzanıram yenə ağrıyır. Dedim artıq gedəcəm MRT-yə Problemə düşəcəm. çevrilir. Hə, problemə çevrilib. Bəlkə də əvvəlcədən belə olsaymış, nə bilim, bu qədər ağrı olmayacaq. Ona görə üstünə düşmək lazımdır vaxtında. Yəqin. Bəli. Deməli bəy, şagird yönümlü interaktiv təlimi necə qurmaq lazımdır? Bunlardan danışdıq. Motivasiya, refleksiya, Bəli. əməkdaşlıq eləmək lazımdır. Sonra nə bilim, fəal dinləmə lazımdır. Müzakirə qurmaq lazımdır. Hamısından uzun-uzadı biz danışdıq. İndi görək o prosesin özünü, sinifi necə tənzimləyək? Burada hansı formalar var? Məqsədə uyğun iş forması necə seçilir və indi onu seçmək yox, həm də düzgün idarə eləməyi də bacarmalıyıq. Çünki düzgün idarə eləməsəklə uşaqları üz-üzə qrupda əyləşdirək ki, Allaha pənah işləsinlər. Belə yaxşı olmayacaq. Onlar səs-küy olacaq, qaydalar pozulacaq, nə bilim, istədiyimiz nəticəni ala bilməyəcəyik. Xaotik vəziyyət olacaq. Aləm deyəcək bir-birindən. Sonra da bir yaşlı qoca müəllim gələcək ki, bu təzə kurikulum heç nəyə yaramır, işləmir, nəticəsi də görmürük. Nə bilim, eləyirəm, eləmək istəyirəm, səs-küy olur. Amma Bəli. bunu düzgün eləsək, bütün dünyada nəticə verir. Niyə gəldi bizdə nəticə vermədi? Çünki biz onu olduğu kimi yox da, nətər gəldi, biz necə bacarırıqsa elə tətbiq eləyirik. Ona görə dərslər olur ortada. Bu gün baxacağıq müxtəlif iş formalarının tətbiq imkanları, üstün və məhdud cəhətləri, eyni zamanda məqsədə uyğun seçimi necə eləmək olar? Yəni e, Instagramda video gördüm, gedim eləçinə dərs keçim yox. Bəli. Bugünkü dərsimdə hansı iş formasını eləsəm, Razıyam. bu effektiv olar, faydalı olar. İş formaları 4 dənədir. Fərdi iş, cütlərlə iş, qruplarla iş, bir də bütün siniflə iş. İndi bunun adını kollektiv də görə bilərsiniz, eyni şeydir. Bütün siniflə iş, kollektiv iş eynidir. Eee, Başlayaq fərdi işdən sırayla gedək. Bu uşaq bu fərdi işlə məşğul olanda, bu tək oturub. Ümumiyyətlə burada indi düz lap sinifdə təkdir, amma bu Razı. söhbət gedir uşaqların tək oturduğuda. Məsəl üçün mənim oxuduğum məktəbdə o vaxtı partalar tək nəfərli idi. Bəli. Bir dənə stolda bitişik idi, Amerikan tərzində idi. Tək oturduq, parta yoldaşımız olmurdu. Bəli. Fərdi iş. Fərdi iş şagirdin tək başına gördüyü fəaliyyətdir. Yəni sinifdədir, bütün uşaqlar bir sinifdədir, amma uşaq özü tək işləyir. Normal dədə-baba oturduğu yerdə. Faydalı tərəfləri odur ki, fərd daxili intellekti olan uşaqlar üçün çox yaxşıdır. Howard Gardnerdə bunun intellektin növləri var.
Gələ birinci Howard Gardneri keçəydimi? Bütün ağrıdan bütün konsentrasiyam pozuldu. Keçəcəyim mövzuları. Howard Gardneri keçməli idim birinci. Ümumiyyətlə nəzəriyyələrdən bir 3-4-ünü keçib sonra gərək qayıdardıq bu mövzuya. Ev yox da başlamışıq şagird yönümlü təlimin davamı kimi gedək, problem yoxdur. Howard Gardner deyir ki, insanın intellektinin 8 növü var. Siz hazırlaşanda da bu nəzəriyyə olub, yəqin ki, tanışsınız onundur. Verbal lingvistik, məntiqi riyazi, Hə, e, hə. fərd daxili, şəxslərarası, yəni insanlar intellektin növünə görə fərqlidir də. Hər bir xüsusiyyətə görə insan fərqli öyrənir. Bu fərdi iş tək başına görülən işdir deyə. Fərd daxili intellekt var o Howard Gardnerdə. Fərd daxili intellekt məhz bunda işə yarayır. Çünki fərd daxili intellekt də sahib uşaqlar tək başına, tək olanda, özləri işi görəndə öyrənirlər. Fərdi işdə də elədir axı. Yəni, qrupla deyilsən, cütlərlə deyilsən, əməkdaşlıq falan yoxdur, təksən. Ona görə onlar üçün xoşlarına gəlir. Elə öyrənmə daha yaxşı olur. Bəli. Eyni zamanda introvert şəxsiyyətlər üçün də uğurludur. Bu da Carl Gustav Jung'un nəzəriyyəsidir. Jung insanları iki qrupa bölür. İntrovertlər və ekstravertlər. İntrovertlər özünə qapalı olan, tək işləməyə meyl eləyən insanlardır. Yəni fərd daxili ilə introvert bir-birinə uyğun gəlir. Bu ekstravertlər isə tez qaynayıb qarışan, insanların fikirləri onlara təsir eləyən və sair bu cür insanlardır. İndi deyir ki, fərdi iş həm fərd daxili, tək başına öyrənən və introvert şəxslər üçün uğurludur. Şagird belə olanda öz tempi ilə işləyir, tək başına çalışır, bildiklərindən daha çox əmin olur. Çünki özüdür də. Ya bu Fikrini tapşırıq qarışdıran yazır, olur deyə. Bəli. yəni ya tapşırığı yaza bilir, ya da yaza bilmir də. Yaza bilirsə, əmin olur ki, hə, bu mənim işimdir. Qrupda çünki bilmək olmur. Kimsə böyürdən sənə kömək eləyir, biri düsturu deyir, biri yol göstərir, biri cavabı deyir. Elə bilirsən Eynən mən. Elə bilirsən ki, hə, bunu sən elədin, amma elə şey olmur da. Bəli. Artıq insan cavabı bildiyi üçün məndə də elə olur. Mən cavabı bilir, kimsə cavabı deyəndə Bəli, mən bəli. onu bildiyim üçün elə bilirəm ki, elə mən onu bilirdim, yadıma düşdü. Elə bir Bəli, o insanda tək psixoloji gedib şey imtahan yaranır. mühitinə düşəndə Hə, görürsən ki, vay, bu sualı mən qrupda həmişə tapırdım, axı indi niyə tapamadım? Çünki o böyürdən deyən yoxdur. bəli, Böyürdən bəli. deyirlər cavab B-dir, A-dır, çata yazırlar misal üçün. Mən mikrofonları bağlayıram qrup dərsində, ancaq kimi istəyirəmsə o mikrofonu açıram və o birilərin ürəyi partlayır axı, götürüb çatda Bəli. yazırlar. Bir də görsən müəllim oradan qışqırır ki, çata yazmayın, mənim gözümün qabağına çıxır bildiriş olaraq görürəm orada cavabı, yazmayın ora özüm oxuyum. Bəli. İstər-istəməz də ürəyi partlayır da, adam mikrofonu açamır, mən icazə vermirəm. Bir yandan da çata götürüb yazır ki, cavab B-dir, izahı yazır biri D-dir. Bu da istər-istəməz gözünün qabağına çıxır deyə mesaj. Dərhal Bəli. oxuyur oradan, hə, deyir müəllim mən e, elə bilirəm ki, bilirəm, amma özüm tək işləyəndə görürəm ki, vəziyyət o deyil. Düzdür mən. Məsələ budur. Amma fərdi işdə belə bir şey problem olmur da uşağın. Çünki tapşırığı düz yazıb, yazıbsa demək özünündür. Yazmayıbsa da heç nə bilmir deməli. Ona görə öz öyrənmələri haqqında daha yaxşı təsəvvürləri olur. Amma çatışmayan cəhəti də var. Elə il boyu fərdi iş eləyəndə uşaqlarda nə çatışmır? Birinci ümumiyyətlə şagird sayı çox olan siniflərdə eləmək faydalı deyil. Hamı tək işləyir. Hamı tək Vaxt baxımından da hə, yoxlayıb çatdırmaq problem olur. olmur da. Uşaqlara rəy verməlisən. Bu gətirir. Müəllim bunu ala yoxla, bax gör necədir. Müəllim mənə qiymət yazmadın. Aləm deyil bir-birinə. Ona görə də hər bir şagirdlə maraqlanmaq, onlara əks əlaqə qurmaq, rəy vermək bu baxımdan çətin olur. Ona görə sinifdə uşaq sayı belə 20-nin, 30-un üstündə olanda heç adama bir dəqiqədə düşmür. Bəli. Az siniflərdə amma effektiv olur. Bundan əlavə qruplarla işdə və sair formalaşan bacarıqlar formalaşmır. Tək başına işləyir uşaq, əməkdaşlıq olmur. Ünsiyyət olmur. Problemi birlikdə həll etmək bacarığı olmur. Komandada işləmə bacarığı olmur. Bunların heç biri olmur. Bu da bunun çatışmazlığıdır. Qiymətləndirilməsi nətər olur? Həm müəllim tərəfindən qiymətləndirilə bilər, həm özünü qiymətləndirmə aparıla bilər, həm də qarşılıqlı qiymətləndirmə. Müəllim, yəni biz baxırıq uşağın fəaliyyətinə, ona qiymət veririk. Özünü qiymətləndirmə, biz uşağa meyar cədvəli veririk. O cədvəldə özünə aid ki, yazır ki, həm bunu bacardım, bunu bacarmadım özüm. Bir də var qarşılıqlı uşaqlar bir-biri ilə misal üçün də dəftərləri dəyişdiririk. Əlinin dəftərinə Vəli baxır, Vəlinin dəftərinə Cəfər baxır. Belə bu cür dəftərləri dəyişdirib qarışdırırıq, amma bir-birini qiymətləndirir. İmtahan üçün qeydlər. E, Fərdi iş effektivdir harda? Müəllimin məqsədini,
daha çox biliklərin möhkəmləndirilməsi və özünü idarə bacarıqları formalaşdırmaqsa, bu zaman fərdi iş eləmək effektivdir. Biliklərin möhkəmləndirilməsi və özünü idarə bacarıqları üçün. Fərdi iş forması metakognitiv bacarıqların inkişafı üçün də əlverişlidir. Öz Düzdür. Hə, fikrinlə, öz metaqognitivi etibarıyla. niyə bundan qabaq keçdim? Çünki məsəl üçün burada adını çəkəndə artıq təsəvvürünüz var ki, metaqognitiv nədir? Çünki adam tək işləyəndə özünü monitorinq eləyir, özünü tənzimləmə eləyir, özünü qiymətləndirmə eləyir də. Metaqognitiv bacarıq üç dənə idi də. Özünü monitorinq, özünü Özünü tənzim, qiymətləndirmə, özünü özünü tənzimləmə, özünü qiymətləndirmə. qiymətləndirmə. Hə. Eyni şey oldu. Özünü qiymətləndirmə iki dəfə sayılır. Özünü qiymətləndirmə, özünü biri idarə eləməkdir, Özünü tənzimləmədir. tənzimləmə, özünü Bəli. qiymətləndirmə, bir də özünü monitorinq. Monitorinq, hə. Hə, İki dəfə monitorinq. eyni şey. Hə, iki dəfə saydınız. Çünki mən adətən müəllimlər danışanda Bəli. müəllimlərə qulaq asmıram çox da. Beynimin sadəcə axarına buraxıram. Beynimdən müəllimin səsləndirdiyi cümlələr keçir. Sadəcə belə düzünə keçir. İçində bir problem olan kimi beynim sanki başlayır siqnal verməyə ki, bu cümlə problemli idi. O zaman qulaq asıram. Yoxsa bütün günü dərsdə oluram, bütün günü müəllimlərin hamısına qulaq assam, yəqin ki, saat 22:00-da mən artıq dəli olaram. Ona görə Bəli. hamının dediyinə qulaq asıram üçün görsənirəm, beynimdən sözlər keçir. O cümlələrin quruluşu beynimdə o qədər oturub ki, içində Bəli. yanlış bir söz olan kimi dərhal beynim siqnal verir ki, bu cümləyə qayıt. İndi sizə də saydınız, beynim öyrəşib də özünü monitorinq, özünü tənzimləmə, özünü qiymətləndirmə. Özünü qiymətləndirmə iki dəfə olan kimi dərhal beynim siqnal verir ki, o cümlə səhv idi. İndi belə Bəli. gəlir qayıtmaq. Yoxsa bütün hamıya oturub dörd gözlə diqqət etmək o mümkün deyil. Bir insanın diqqəti ən yaxşı halda 22 dəqiqə davam edir. 22 dəqiqədən artıq diqqəti olan dünyada yəqin ki 8 insan var. Çünki 8 milyardda birdir də ehtimalı. 8 milyard əhalinin içində 8 dənə insan var ki, onun diqqəti 22 dəqiqədən birdir. Məndə də təxminən bir 21 yarım zaddır. 22 də deyil, 22-yə var. Bunu da məşqlə eləmişəm. Normalda mənim diqqətim 7-8 dəqiqədə kəsilirdi. Bunun xüsusi məşqləri var. Tony Buzanın yaxşı kitabı var bununla bağlı. Diqqəti artırmaq, sürətli oxu. O məşqləri eləyə-eləyə diqqəti gəlib çatdırmışam 21 dəqiqə yarıma. Yəni dünyanın ortalamasının üstünə gətirib çatdıra bilmişəm. Amma yenə də indi saat 14:00-dan saat 22:00-a qədər mümkün deyil də diqqətlə Bəli. qalsın. Ona görə belə fərqli mexanizmlər yoxlayıram. Özünü qiymətləndirmə cədvəli, məsəl üçün, ən geniş yayılmış fərdi işdəki qiymətləndirmə alətlərindən biridir. Bu imtahanda düşən şeylərdir bunlar, imtahan qeydləridir. Sonra müəllimin rolu. Fərdi işdə müəllimin rolu nədir? Tapşırıqları differensiallaşdırır, yəni hamının səviyyəsinə, vəziyyətinə uyğun təmin eləyir tapşırıqları. Bütün sinifə eyni tapşırıq vermir. Uşaqlara müxtəlif tapşırıqlar verir. Differensiallaşma budur. Uşaqlara qısa yazılı rəy verir. İndi biz bunu gündəliyə yazırıq da. Və bir də vaxta nəzarət edir. Müəllimin rolu bundan ibarətdir. Yəni fərdi işdə elə də çox müəllimin fantastik rolu yoxdur. Özünü qiymətləndirmənin faydaları nədir? Özünü qiymətləndirmə belə ki, obyektiv, düzgün olsa, şagird özünün güclü və zəif tərəflərini bilir, nələrə diqqət yetirməli olduğunu öyrənir, bir də inkişaf səviyyəsini izləyə bilir ki, yəni mən yuxarı mı gedirəm, aşağı mı düşürəm, geriləyirəm, bunu özü ölçə bilir. Bu yaxşıdır bu baxımdan. Məsəl üçün, bu baxımdan bizim tətbiqdəki mövzu sınaqlarımız da elə əslində özünü qiymətləndirmə materialı kimi də götürülə bilər. Yəni siz bu sınaqları işləyərək mövzunu nə dərəcədə anladığınızı ölçə bilirsiniz. Mənə ehtiyac olmadan mövzunu izlədiniz, qeydlərinə baxdınız, girdiniz 10 dənəli sualı işlədiniz, nə dərəcədə anladığınız artıq sizə bəlli olur. Həm də rəqəm olaraq çatır ki, məsələn 10 ballıq şkala ilə mən bu mövzudan 8 dənə, 9 dənə və yaxud da indi inteqrasiyada və s. bir dənə zət yaza bilirəm. Sizin rekordunuzu qırıblar bu arada. Bir ingilis dili müəllimi 0 yazdı. Yəni necə mümkün elədi? İngilis dili müəllimindən də qınamıram. Taksonom şeydə, o İnteqrasiyada. inteqrasiyada. Başqa müəllimin dərsindən çıxıb, kursdan daha doğrusu çıxıb, 2 ay kursa gedib.
kursdan çıxıb qoşulub bizə, kursda keçirilib deyə o dərslər hamısı. Hı Hamısını -hı. səhv-səhv öyrənib. Mənim suallarımın əksəriyyətini sıfır işləyir. İndi deyir ki, neyniyim indi? Deyirəm, yox, kursda öyrəndilərin hamısını at qırağa, o kursda keçdiyin dərslərin hamısını təzədən tətbiqdə izlə. Elə bil ki, Bəli. bizə gəlib hardan qoşulubsa oradan davam eləyir. Deyir ki, əvvəlin onsuz da kursda keçmişəm. Kursda da yanvarda başlamışdım. Sizin də yanvar qrupunuza qoşulmuşam. Eyni yerdəsiz. Deyirəm, eyni yerdə ola bilər, mövzu adı olaraq. Amma orada sizin öyrəndiyinizlə bizim öyrətdiyimizin arasında yerlə göy qədər fərq var. Dedi, ola bilməz. Nətər yəni başqa şey öyrədirsiniz? Dedim, onda sınaqları işləyim, mənə deyərsiz nəticələri. Xəbəri yoxdur, mən orada Hı görürəm. -hı. Sistemdə görürəm ki, bu neçə yazır. Yazdı, atdım, mən müəllim səhvlərim çox çıxır. Etdim, valla müəllimə skrin elədim, atdım ki, o şey nəticələri ki, səhvləri çox çıxmır. Səhvlərimiz ümumiyyətlə Düz düzdə yoxdur ya. Dizlərimiz yoxdur. düzlərimiz çıxmır. Hə. Elə öyrənmisiniz ki, deyirəm. Düz Hə. çıxmır. Valla Bəli. dərsə də girəndən deyir ki, müəllim sual-cavab eləyin bizə. Deyirəm, sizi qoşulduğunuz kursda sual-cavab eləyirdilər. Deyir, hə. Deyirəm, odur da, hər şeyi əzbərləmisiniz, situasiyada heç nə yazamırsınız. Bəli. İstəyirsiniz ki, kitabdakı cümlələr olsun. İndi deyir, hə müəllim deyir, düz olmuyor. Hər şeyi əzbər bilirəm, amma heç nə yaza bilmirəm. Bu niyə belə olur? Dedim, valla nə bilim, gedin soruşun kursdan görün niyə belədir. Hı -hı. Bəli. Bəli, hər şey. Hə, deyir, indi bildim niyə deyir, sual-cavab eləyib əzbərlətdirmirsiniz. Çünki əzbər sual düşmür. Dedim, hə, Düz. əla, möhtəşəm. Çatdı axır ki, məsələ ki, bu adama ki, əgər o faydalı şey olsa, onu birinci mən can ataram. Mən bilərəm ki, çünki mənim işimin xeyrinə. Də mən bilsəm ki, sual-cavab əzbərləmək imtahanda bu adama 10 yazdıracaq. Mən onu niyə eləməyim? Niyə öz qazancıma, çörəyimə təpiy atım ki, bu ən birinci mənə sərf eləyər də onu eləmək. Boğazımı niyə yoruram? Mahiyyət belə, əhəmiyyət belə, mahiyyət belə, əhəmiyyət belə. İndi gəlirik cütlərlə iş. Belə bir iki uşağın işləməsi ilə bağlı fotodur. Bu fotoları mənə süni intellekt düzəldib deyə. Süni intellektdə belə fotolarda daima o rasizmi falan nəzərə alır. Görürsə uşağın biri qara dərili, biri ağ Al. dərili baş kimi verir. Məsələn, təsvir edilən fikirlərimi süni intellektdə o hazırlayıb verir mənə. Cütlərlə işdə, yəni anlamı, mənası, mahiyyəti budur ki, iki şagird bir yerdə öyrənir. Ə, Tapşırığı yerinə yetirmək üçün bir-birinə əməkdaşlıq edirlər, qarşıya alır. Amma indi bizim müəllimlər bunu da götürüb nətər eləyir? Normalda olsa siniflər 2 nəfərlik partalardır deyə. Hə. Deyirsən ki, müəllim cütlərlə iş eləyirsiniz, deyir hə. Deyirsən nətər oldu cütləri necə bölmüsən? Müəllim indi oturublar da elə onsuz da 2-2 bu cütdür də elə. Deyirəm yox elə olmur da. O uşaqlar 40 ildir bir yerdə otururlar. Bəli. Elə cüt olmur. Yəni bir yerdə oturaraq onlar artıq bir-birlərini kəşf ediblər, hər şeyi öyrəniblər. Cütlərin tərkibi dəyişməlidir ki, o uşaq hər dəfə fərqli adamla ünsiyyətdə olsun, bir yerdə işləmək təcrübəsi yaşasın. O bir yerdə oturdu, deyir, elə oturublar da cütlərlə. Mən bunu niyə dəyişdirib başımı ağrıdım deyir. Deyirəm, elə olmur da. Cütlərlə işin faydası budur ki, o hər dəfə cütü təşkil edəndə, yenidən yaradanda şagirdlər birlikdə öyrənirlər və bir-birindən öyrənmə imkanı olur. Bu cümlə dəyərsiz imtahanınızda da düşür. Şagirdlərin birlikdə və bir-birindən öyrənmə imkanı olur. Adam biraz çaşdırır, qrup işi zad götürmək istəyir, amma birlikdə və bir-birindən sözü sırf gedir Təkdən. Bir-biri tək edir. Ha. çünki mövzu keçir müəllim, mövzu ilə bağlı yoldaşı ilə fikir bölüşür, yoxlayır, qarşılıqlı fikir mübadiləsi aparır. Nə bilim, problemin həlli üçün birgə çalışırlar. Bir-birlərinə aktiv dinləmə bacarıqları da formalaşır. Siz burada bir yaxşı söhbətlərdən biri də budur ki, biz əslində tərsinə eləyirik. Zəif oxuyan uşağı güclü uşağın yanına qoymuruq ki, köçürdər. Belə yanaşırıq da, amma çətinlik çəkən şagirdləri daha güclü şagirdin yanına qoymaq, ondan üsul, yol öyrənməyə kömək edir. Bizim mentalitetdir ki, yox, güclü uşağı ilə zəiflə bir yanaşı qoyanda Bizdə sadəcə uşaqlar elədir ki, mənim üzr istəyirəm. Bizdə mən sözü köçürəcəklər, hə? Həqiqətən köçürəcəklər. köçürdəcək uşaqların psixologiyası odur. Bir də məndə o biz keçən dəfə bir şey danışdıq, dinlənmə mədəniyyəti deyə. Əslində mən dinləyə bilirəm. Sadəcə məndə yaddaş problemim var mənim. Çox ciddi şəkildə yaddaş problemim var. Bir dəfə bir hadisə olmuşdu. Ondan sonra mənim çoxsu beynimdən tamamilə silinib. Çox şeylər ümumiyyətlə yoxdur. Mən nə isə deyirəm, məsələn, o mənim sonra fikrimdən, həmin anda fikir bildirməsəm, daha sonra mənim fikrimdən çıxır o, sonra yadıma düşmür. Ona görə həmin kimsə danışanda, tutaq ki, nəsə mənə başa salır, danışır. Mən yəni məcbur qalıram onun sözünü bölürəm, həmin anda fikrimi bildirirəm, sonra davam eləyir. Bəlkə də o diqqətini dağıdır qarşımdakı insan, amma ki
Yoxsa da mən unuduram da, mən fikir bildirə bilmirəm həmən yerdə. Bəlkə nəyisə bilmirəm, soruşmaq istəyirəm ki, bu necə oldu? Tutaq ki, nəyisə başa salır. Mən deyirəm ki, bunu başa düşmədim də, necə oldu? Yəni belə hallar olur. Amma o yanaşı uşaqlarda mən onu dəfələrlə görmüşəm. Öz fənnimdə yox, başqa fənlərdə mənim ümumiyyətlə yaxşı oxuyan uşaqlar çox zəif uşaqlarla oturmaq istəmirlər. Çünki deyir ki, o bizim diqqətimizi dağıdır. Yan yana da oturmaq Hə, istəmirlər. mühit Bəli, bəli, lazımdır. mühit. Və Hə, o mədəniyyəti formalaşdırmaq lazımdır ki, o da zəif olsa da o səndən öyrənir, sən onun yanında oturanda. Çünki həqiqətən də elə uşaqlar var ki, müəllimin öyrətdiyi üsul onun yadında qalmır, o onu dərk eləyə bilmir, amma şagird yoldaşı ona yol göstərsə eləsə, o onu daha yaxşı öyrənər. əslində Misal üçün məntiqlidir. 9-cu sinifdə 9-cu sinifim var. 9-cu sinifdə sinifimdə 300 bal yığmağa 2 dənə namizəd şagird var. Yəni yüksək ehtimal biri yığacaq. Digəri də 201 səhvi falan olay olmayadı. Çox yüksək potensialları var. Və bu uşaq riyaziyyatdan çox fantastik səviyyədədir. Uşaq yaşlarından olimpiyadaya falan gedir, yüksək nəticələr göstərir, fantastik səviyyəsi var və tarix dərsini mən icazə vermişəm, buraxılış imtahanlarına az qalıb deyə. Bunlar buraxılış fənlərini işləyirlər. Bunlara bir yol təklif eləmişəm ki, bax müəllim izah edir, çox zəifdirlər də riyaziyyatdan. Yəni sinifdə 3 alan uşaq nadirdir. Bu iki uşaq heç bunlar 100 bal toplayırlar. Qalanlar hamısı 30-u keçən 1-2 nəfər olur, qalanda 2. Deyirəm, baxın, yoldaşınızdan öyrənin. Onu çıxardıram tarix dərsidir lövhəyə. O Bəli, əlində işlətdiyi testdəki sualları deyirəm, başda lövhədə bir-bir yolunu izah eləyirlər. Sən bunları necə tapırsan? Bunu şagirdlərlə bölüş. Bunu eləyə-eləyə son monitorinqdə artıq 2 alan yoxdur sinifdə. bəli. 2 alan ləğv olub. Sinif rəhbəri deyir ki, bu necə? Sinif rəhbəri də onların riyaziyyat müəllimləridir. Deyir ki, necə olur? Mən bunlara bunu 50 dəfə izah eləmişəm. Mən izah elədiyimdə hamısında gedib monitorinqdə səhv yazdılar. İndi deyir, uşaq izah eləyib öyrədib bunlara. Bunlar da düz. Deyirəm ki, o dilini izah elədi. O öz başa düşdüyü Bəli, kimi çatdırır. Öz başa düşdüyü də doğru formadır deyə interpretasiya olunmuş formada. Sən kitabdakı kimi deyirsən və öz başa düşdüyün elmi mürəkkəblikdə də uşaqlara çatdırırsan. Sənin çünki savadın imkan verir onu o cür başa düşməyə. Amma onların savadı imkan vermir deyə, onlar ona görə yoldaşlarının dilindən daha yaxşı başa düşürlər. Bu da sadə yolla üsul göstərir ki, bax bu rəqəmi belə gördüm, bu rəqəmi həmişə vur bir-birinə, böl məxrəcə düzələcək, cavab çıxacaq. Bu çıxan cavab mütləq aşağıda var. Belə bəli, asan yollar öyrədir. Bunlar da götürüb bütün suallarda onu tətbiq edirlər və artıq çalan yoxdur. Hamı ən azı 35-40 toplayıb 3 saat alır. bəli. Mən öyle ki, o şey deyir, mən də izah eləmişəm bunlara, amma bunlar tutmadılar. O nətər uşağı çıxartdım dövləyə, onda tutdular, məndə olmadı. Deyirəm ki, öz yoldaşlarının, həmyaşıdlarının dilindən anlamaq effektivdir. Ona görə də bu zəif şagird, güclü şagird məsələsi bax bu şəkildə. Bir də bizim şagirdlərdə empatiya qurmaq yoxdur da. Yəni imkan dərəcəyə diqqətimi yayındıracaq, özü onun yerinə qoydu. O yetim də öyrənmək istəyir. Və sənin bu istedadın, Öyrənmək potensialın istəsə də bazarında. mən, Hə, öyrənmək istəsə, istəmək önəmlidir də, istəmək bəli, bəli, önəmlidir. bəli, Hər şeyin başında o istəmək dayanır. bəli. Amma öyrənmək istəməyən uşağa nə şəkildə biz Bəli, təzyiq eləsə, yəni evimizə də gətirib saxlasaq, o mümkün deyil ki, yəni o uşaq öyrənmək təbii ki, istəmirsə təbii ki. istəməyəcək. O Öyrənmək şeylər, istəməyənə kömək eləmək mümkün deyil. bəli, düzdür mənim. Deməli, cütlərlə iş bayaqkının əksidir. Bayaq dedik fərd daxili introvert, indi deyirik əksi. Cütlərlə iş şəxslərarası ekstravertlər üçün faydalıdır. Çatışmazlığı da var. Çatışmazlığı nədir? Bir-birinə mənfi münasibəti olan şagirdlər bir yerə düşə bilərlər. Bu zaman bunlar istər-istəməz bir-birinə mane olacaqlar. Rəy vermə bacarıqları da yoxdursa, bir-birini qiymətləndirə bilmirlərsə, bir-birləri haqqında mənfi rəy verəcəklər. Ağızlarına Bəli, gələni yazacaqlar. düzdür. Ona görə də bu məqamı nəzər püşkatmı ilə eləmişik deyək, düzəltmişik cütlər. Daha indi oturduqları partada yox. Püşkatmı ilə cütləri düzəltmişik, indi qalırıq belə ki, iki dənə bir-birinə xoş gəlməyən uşaq düşüb yanaşır. Bu zaman bunların yerini dəyişir. Bir yerdə işlətmə. Niyə? Çünki qanqaraçılıq olacaq. Düzdür. Bu üsulun ən yaxşı qiymətləndirilməsi qarşılıqlı qiymətləndirmədir. Uşaqların bir-birinin qiymətləndirməsi. Amma yenə də rəy məsələsini uşağa izah eləməliyik ki, konstruktiv rəy nədir? Bunu heç müəllimlərimiz bilmir, o ki qaldı. Bilmirlər, bilmirlər. Uşaqlar Bəli. bizdə. Deməli, uşağa öyrədirik ki, sadə düsturla da oturub formativ qiymətləndirmə mövzusunu tədris eləmirik uşağa. Sadə formada deyirik ki, bax, deməli, yoldaşının yaxşı gördüyü işi tərifləyirsən,
Səhv gördüyü işi ona bildirirsən və o işi düzəltmək üçün yol göstərirsən. Bəli, Qurtardı getdi. Bu da olur rəy. Də buna rəy ver filan belə eləmirik. Deyir ki, bəli, uşaq, yoldaşımızı qiymətləndirən zaman belə edirsən. Yaxşı gördüyü işi təriflə. Səhvini de, düzəltməyə də yolu göstər. Qurtardı getdi. bəli, İmtahan üçün qeydlər. E, Cütlərlə iş faydalıdır nə zaman? Yeni mövzunun ilkin müzakirəsini aparanda və yaxud da anlayışın dəqiqləşdirilməsi üçün effektiv üsuldur. Şəxslərarası ünsiyyəti və empatiya bacarıqlarını inkişaf etdirir. İki meyarlı rəy kartı vermək uşaqlara effektivdir. Həm məzmun, həm də əməkdaşlıq. Yəni, dərsi necə öyrənmisən və cütlərlə işdəki əməkdaşlığın necədir? İki meyarlı rəy kartı budur. Yəni, rəy kartının zadına qırağa getsin. O adam beyni ilişib qalır, oradakı kart nədir, nə formada olur. İki dənə məsələyə baxırıq. Bir, uşaq təlim nəticəsini necə reallaşdırır. İki, cütlərlə işin içərisində uşaq yoldaşı ilə necə davrandı, necə ünsiyyət qurdu, necə rəftar elədi. Yəni, hər şey dərs oxumaqla bağlı deyil də, bəzi şeylər insani keyfiyyətlərdir. bəli, müəllim. Budur məsələ. Düzdür. Effektivlik üçün cütlər məqsədli seçilməlidir. Güclü, zəifi seçə bilərsiniz və yaxud da gücləri bir araya qoya bilərsiniz. Yəni, bu formada. Bəli, E, Cütlər məqsədli seçim. Misal üçün, bizdə sinifdə bir şagird var. Şagird erkən yaşda anasını itirib. E, Atası da ailə qurub. Dayısı razı olmayıb ki, atasının yeni ailəsinin yanında qalsınlar. Ona görə iki qız uşağıdır, gətirib öz himayəsində saxlayır. Dayı da radikal dindardır. Radikal də əməlli başlı. bəli. Və misal üçün məktəbin səhifəsində şəkilləri izləyir. E, Bu uşaq qrupda, işlədiyi qrupda oğlan olmamalıdır. Ha, Cütdə düşdü indi oğlanla olmamalıdır. Və yaxud da tam mərkəzdə kadrda olduğu şəkil olmamalıdır. Bildiyim məktəbin səhifəsini izləyir. hı -hı. Görən kimi yığır ki, şəkili yığışdırın. Və yaxud da ki, onu niyə elə otuzdurmusunuz? Yəni, naməhrəm söhbətinə başlayıb. Da, uşaqlardan bizim məktəbə gələndə qız 5-də oxuyurdu, balaca qız. Böyük 7-də oxuyurdu. O vaxtdan başlamışdı, indi də davam edir. Böyük artıq 11-də oxuyur. Çox da ağıllı, savadlı, oxuyan qızlardılar, çox möhtəşəm. Hazırlığa falan getmirlər. Sırf özləri oxumaqla bütün hazırlaşan uşaqlardan yüksək bal toplayırlar. Monitorinqlərdə də, sınaqlarda, yəni özü oxumaqla eləmək mümkündür sualının cavabıdırlar bu uşaqlar. Çox tərbiyəli, ağıllı, yəni möhtəşəm səviyyədə. E, Amma dayı çox radikal dindardır deyə mən hərdən təəccüblənirəm. Birində özünə də sual verdim ki, sən nə yaxşı oldu bu uşaqları bu cürünə sıxışdırmaqla hicaba keçirtməmisən. Onu soruşacaqdım elə. Hə, Ki, hicaba keçid çox maraqlıdır ki, hicaba keçmiyor. Deyir özləri istəmədilər. Mən ay, deyir keçidərdim, özləri istəmədi. Dedim sən nə əcəb bunlara hörmətlə belə o dində olmaz bağlılar. deyir, hə, istəyərək Hə, hə, qatı bağlanır. Ona dindar görə. deyir, Bəli, yox, bəli, məcburiyyət yoxdur da, deyir, mən onlara dini nifrət elətdirəməm, çünki mən onlara dini sevdirirəm. bəli, Məcbur bəli. eləsən onların dininə nifrət eləyəcəklər. Dedim, sən bunu fikirləşmirsənsə, sənə sən möhtəşəm adamsan. Amma bu şəkildə ay nədir? Daha deyirəm şu Timbol hicab yoxdur, əla gözəl da. Bu şəkildə nə olacaq? Onlar bacı qardaşdılar. Zət deyir, yox, yox, o olmaz. Mən başım götürmür, o dini cəhətdən düz deyil. Deyirəm, nə var? Günorta axşam smeninə keçər, günorta qızlar, axşam oğlanlar. Neyniyək? Amma belə şeylərə belə açıqdır, belə rahat deyib gülüb söhbət eləmək olur, amma tam ciddiyə keçsək, qılınc-qılınc saat götürüb gələcək üstümüzə. Və belə tam deyirəm ki, nə əcəb, sən o uşaqlardan soruşmusan da, deyir, yox, oturub fikirləşdim, deyir, mən məcbur keçdirmədim ki, bu onlar dini sevsinlər, onlar nifrət eləməsinlər. Onlar istəmədən mən onları məcbur etsəydim, onlar nifrət eləyəcəklər. Dedim, yaxşıdır, Bəli, bunlar fikirləşmirsən yenə cəhənnəm. Ziyanın yağı, bu düşünməyən adamlar da var. düzdür mənə. Onca bu cütlər məqsədi seçilməlidir cümləsində o yadıma düşdü ki, yəni görürsünüz ki, misal üçün artdız püşkü, bu uşaqdır bilirəm də mən, dayısı yazacaq ora, ona görə bu uşaq oğlanla düşməsin, hə, dəyişdiri gedir. İndi deyirəm ki, yaxşı ki, buraxılış imtahanında tək otururlar, yoxsa deyirəm bu gedib dimiz adı partladacaqdır ki, qızın yanına niyə oğlan salmısınız? Bəli, Tək otururlar, yaxşıdır yenə.
Ə, Onca cütlər məqsədli seçilməlidir. Yəni qrup işi kimi demirik də. Qrup işində biz deyirdik ki, əvvəldən qrup hazırlamaq zad, bunlar düzgün deyil. Amma cütlərdə müdaxilə eləmək olar. Və uşaqlara rəy vermə qaydası əvvəlcədən öyrətmək lazımdır ki, orada bir-birlərinə qiymətləndirmə aparanda rəy verəndə ağızlarına gələni yazmasın. Bəli. Gəlir indi qrupla iş, qrupla birgə əməkdaşlıq, interaktiv təlimin əsas canı budur. Qruplarla iş yəni şagirdlərin kiçik komandalar şəklində fəaliyyət göstərərək tapşırıqları həll etməsidir. Şagirdlər sırf onların bilik, bacarıq səviyyələri və digər xüsusiyyətlərinə görə qruplara ayrılması təbii ki, vacib deyil. Önəmli olan qruplarla işi həyata keçirməkdir. Bir çox bilik və bacarıqlara imkan yaradır. Fərqli fəaliyyətlər həyata keçirmək olur qruplarla işdə və eyni zamanda e, belə deyək, şagirdin yaradıcılığı da yüksək olur. Problemi birgə həll etmək üçün hamı çalışır. Prosesə hər kəs cəlb olunur. Əməkdaşlıq, ünsiyyət, təcrübə bölüşmək bacarıqları inkişaf eləyir. Yaxın inkişaf sonrası güclənir. Yəni uşaqlar bir-birindən daha yaxşı öyrənirlər ünsiyyətdə olanda. Vygotskyinin nəzəriyyəsidir bu da, yaxın inkişaf sonrası. Çatışmazlığı var. Təbii ki, bütün iş formaları olduğu üçün bunda da çatışmazlıq bir. Bəzi şagirdlər çox, bəzi şagirdlər az işləyə bilərlər. Yəni fikir ayrılığı yarana bilər, söz-söhbət yarana bilər. Bəziləri tənbəllik eləyəcək ki, onsuz o birisi yazır, mən oturum Hə, sakit hə, olum də orada. qrupumuzda təqdimat eləyən var, yazan var. Mən Hə, niyə bu işi görüm ki, səs-küy bəli, çıxa bilər ortaya, uşaqlar bəli. bir-birini fikirlər səsləndirərlər, dava düşər. Ona görə müəllimin o qrupların arasında gəzməsi, başlarının üstünə dayanması, monitorinq eləməsi mütləqdir. Hı Və -hı. qrupun işinin icrası üçün qaydaların olması da lazımdır. Qaydalar da bir yerdə hazırlananda effektiv olur. Misal üçün, mənim bir şagirdim var idi. Erkən yaşlarından atasını itirmişdi. İki qardaş idilər və bunlar demək olar ki, 5-ci, 6-cı sinifdən işləyirdilər. Restoranda işləyirdilər, ofisiantlıq edirdilər, nə bilim, əldə ayaqda işləyirlər, pul qazanırlar, ailə saxlayırdılar. Bir dənə anaları var idi. Deməli, 8-ci sinifdə televiziyadan çəkiliş gəlib, universitetimizin 100 illiyi münasibəti ilə bir sənədli film hazırlanır. Universitetin məzunlarını çəkirlər və məzunların dərs prosesini çəkirlər. İndi məni də seçiblər, kanal gəlib, hər tərəfə jurnalist zat gəlib, mikrofonlar qoyulub, kameralar qoyulub sinifin dörd küncünə. Biz dərs keçəcəyik, dərsi çəkəcəklər. Mən də təklif etdim ki, gəlin bunu rol kimi oynamayaq. Elə mən normal dərsi keçeyim, siz çəkin. Lazımsız yerlərini kəsərsiniz, lazımlı yerlərini götürərsiniz də. Mən normal dərsi keçeyim, açıq dərs kimi. Siz də bütün dərsi 45 dəqiqəni qoyun orada, çəkili qalsın. 4 kameranı 4-də çəksin. Sonra baxın kadrları özünüz hansı rakurs istəsəz kəsin götürün. Və bəyəndi rejissor, dedi, əla, gözəl fikirdir. Yəni biz hissə-hissə çəkməkdənsə süni şəkildə belə bütöv dərsi çəkək, lazımlı yerləri artıq yerləri ehtiyac olar kəsərik, tam alınar, tam qoyarıq. Razılaşdıq, dərsə başladıq. Mən də uşaqlara tapşırmışam ki, aktiv olun, fəal olun, 45 dəqiqə bizi dayanmadan çəkəcəklər. Qəti həyəcanlarını öldürmüşəm. Tapşırmışam ki, qrupun içində heç kim boş qalmasın da. Yalandan uzan ora vərəqin üstə, təqdimatın üstə, nə isə qaralar, rənglə, ağart, nəsə elə amma boş dayanma. Ki 4 rakursdan bütün künclərdən çəkir kamera. Hamısı mütləq ki, birinə düşəcəksən sən üzdən. O da səni boş qoymaz, görsənməz. Bu uşaqlar oturub qrupun başında, baxıram ki, bütün qruplarda uşaqlar dediyimi edirlər. İndi iş görən görür, görməyən yalandan neysə yazıb pozur ki, kameralar yaxşı düşsün, iş keçsin. Görürəm bu oturub belə stolun başında, uşaqlar işləyir, biri yazır, biri şəkil yapışdırır, biri xəritə çəkir, biri məlumatları daxil edir təqdimatın içinə. Bu oturub stolun başında. Dayanıb belə dedim ki, bəs bala niyə sən tapşırmışam axı, göz qaş edim ki, qoşulmalısan. Gördüm nəsə bundan səslənmir yoxdur. Biraz o biri qrupa qayıtdım təzədən bunun başının üstünə ki, bir hərəkət elə də. Deyirəm ki, bəs tez elə başla da, sən də bir şeylə, düz üzbəüzdə kamera düşüb buna, səni çəkir. Yaxınlaşdım yanına, qulağıma deyir ki, müəllim deyir,
Mənə deyir, restoranda da öyrədiblər ki, bir iş öz qaydasında gedirsə, onu gərək əlləməyəsən. O deyəndə da məndən sonra ciddi-ciddi çəkib qaçdığında falan deyir, müəllim, ona görə əlləməyəsən. Çünki uşaqlar deyir, maşın kimi maşallah işləyirlər, bax, yazır, pozur, yapışdırır, deyir, mən o əlləməyim də o işi, deyir, narahatçılıq olmasın, deyir. Ona görə mənim qıraqdan baxıram, deyir, iş özü gedir. Elə deyir, o qaydasına gedən işə deyir, əlləməyəsən. Bunu deyəndən sonra bir cümlə qalar. Bunu mənim qulağıma deyir, mənim də üstümə belə yaxa mikrofonu quraşdırıblar ki, Yəni, uşaqlara dediyim sözlər, danışdığım, rəy verməyim filan səsi təbii alınsın, qüsursuz üstündə xışıltısız falan düşsün, uzaqdan götürməsinlər. Bunu deyəndə bu da indi mənim qulağıma deyir axı, bu söz bura gedir. Orada birisi onu qulağıcıq eşidir. Bu deyəndə ki, bəs əlləməsin, ha oradan bir dənə gülmək çıxdı. Bizdən gülmək kəşişi saxladılar ki, da Diyanını gülək qutaraq sonra. bəli, bəli. Hamısı deyəndə bir sonra deyir ki, deyir uşaq düz deyir də, deyir, görürsüz iş qaydasında gedir, əlləməyin də deyir orada deyir. Görürsüz deyir, oturub orada deyir, sakitcə deyir. Nə qədər güldü. İndi həmin məsələdir. O qruplarla işin çatışmayan cəhəti bax odur ki, qrupun içində güclü uşaq var, nə bilim, əl qabiliyyəti olan uşaq var, dizayn işinə baxdı. Xətti yaxşı olan uşaq da məlumatı yazdı. 3-4 nəfər orada o avara uşaqlar ki, düşürlər o qrupa, vəsə. Arxayın olurlar ki, filan kəs yazacaq, filan kəs məlumat tapacaq, filan kəs də şəkli çəkəcək. Və mən də oturacam orada, indi qrup 5 alar, 5 alaram. 4 alar, 4 alaram. Əsas odur ki, mənə iş düşməyəcək. Ona görə qruplarla işin çatışmazlığı budur ki, uşaq özünü Bəli, qəsdi şəkildə kölgədə saxlaya bilir. Yaxasını kənara çəkə bilir, gizlənə bilir qrupda. bəli. Bax bu kimi çatışmazlıqları var və imtahana da düşür bu çatışmazlıqlar. Bu da əyani başıma gələn bir şeydir. Yəni çəkiliş vaxtı dedi ki, qaydasında gedən şeyə deyir, barmaq eləməyəsən gərək. İndi Bəli. həmin məsələdir. O gizlənmə məsələsi rahat olur qruplarla işdə. Qiymətləndirilməsində də ən yaxşı təbii ki, əslində müəllimlər çətinlik çəkirlər bir çox məqamlarda. Amma həm burada unutmamaq lazımdır nə? Dərsin məqsədini də qiymətləndirmək, bəzi dərslərdə isə qruplarla işin özünü qiymətləndirmək lazımdır. Xüsusən də müsahibələr vaxtı müəllimlər icmal atırlar. Mənə görürəm ki, axırda yazıb ki, əməkdaşlıq eləyir, nə bilim, qrupda aktiv idi. Belə rəylər yazıblar. Deyirəm ki, bu düzgün deyil də. Biz hər dərs mütləq eləməli olduğumuz iş təlim nəticəsində uşağın necə çatdığını qiymətləndirməkdir. Sonra ikinci məsələ qruplarla işə və yaxud da əməkdaşlıq, ünsiyyət bacarığına baxmaqdır. Əməkdaşlığa, ünsiyyətə hər dərs baxmaya bilərsən. Amma hər dərs mütləq baxmalısan. Niyə? Təlim Qiymət. məqsədini bilməli. Çünki bu gün dərsimizin məqsədi nədirsə, onu mütləq qiymət. Yəni qruplarla iş üçün tələb olunan bacarıqları ancaq bunu qiymətləndirin. Məqsədi atım kənara, bu doğru yanaşma deyil. Qruplarla işdə hansı qaydalar qoymaq olar? Bu qarğa-bazarı yaranmasın deyə danışıq növbəsini gözləyin, bir-birinizi sonacan dinləyin, bir-birinizin şəxsinə yox, ideyalarına fikir bildirin, bir-birinizə yardım eləyin kimi qaydalar qoymaq olar. Təbii ki, effektiv qrup işi müəllimdən scaffolding etməyi, yəni şagirdə müvəqqəti kömək göstərməyi, fəaliyyətə hazırlamağı tələb eləyir. Uşaqlar birdən-birə qruplarla işə keçib hazır ola bilmirlər. Dərslər başlayır, çünki həmişə belə oturan uşaqlar birdən deyirsən ki, gəlin keçin qrupa. Aləm dəyər bir-birinə. Dediyim kimi də ingilis dili müəllimi uşağa deyib ki, bəs şeydir, qruplarla oturublar, arxası müəllimə tərəf oturmaq olmaz. Girmişəm sinifə, uşaq deyir ki, müəllim, düz olmur, mən yerimi dəyişim. Deyirəm, niyə? Müəllim, arxam sizə tərəf oluram. Deyirəm, mən yastıyıq, mən mollaz adam, arxam mənə tərəf oturmaq olmaz. Nə fərqi var? Oturdu, əsas odur qabağındakı kitabda yazılanı öyrəncinə. Deyir, yox, müəllimimiz belə deyir ki, arxası müəllimə tərəf oturmaq olmaz, bu kurikulum boş şeydir. Dedim, hə. Kurikulum boş şeydir. Həmin müəllimin də Yəni. imtahandan keçməsinə özüm yardımçı olmuşam. O müəllim kurikulumu 0 bilirdi. Mən ona 7 dənə kurikulum yazdırdım. Bu şəkildə sertifikasiyadan keçdi. Mənim sertifikasiyada limit qoyublar kurikuluma, yoxsa? İnşallah qoyarlar, nə deyim? Yox, qoymayıblar. Müəllim, elə deməyin də, nə olar, gələn zət qoysunlar. Mən birdən Allah eləməsin, ay Allah, Yox, eləməsin bu il Allah. hələ Bizdən ki yoxdur onsuz da. hə, Artıq gecdir. Qoysalar indiyə qoyardılar, amma miqdə var. miqdə 7. Miqdə mən bilmirdim, amma hə, Səhv aparandən sertifikasiyadan sonra təmiz özünüzə 6 dənə qalmalıdır. hə.
Məndə 7 dənə qalmışdı. Bərbad biabırçılığı idi. 20 dənə sualın 7 dənəsi özümə qalmışdı. Pis idi də, yəni 7 dənə, Bu 7 bal. qalan hamısını səhv eləmisiniz də böyük ehtimal. Qalmış Yəqin ki, hə. 13 dənə. Yəni mən Ya da yox, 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 yox. 10 dənə zad yazmısınız, 10 dənə də səhv çıxıb. səhvlər düzü aparmışdı, Düzü amma aparılıb. yazmadığım var idi. Amma hə, biraz sertifikasiyadan narahatam. Deyirəm o şey hələ ki limiti qoymasınlar. Yox, sertifikasiyada yoxdur. Sertifikasiyada bir dənə də yazsanız bəs eləyir. Yo, İnşallah ki çox Yazmasanız da yazaram. bəs eləyir. Yo, İnşallah ki çox mənim 55 plus fikirləşirəm. Ən azı İnşallah. 5 dənə, ən azı yəni, ən azı deyirəm ki Sertifikasiyada deyirsiniz də yəqin ki. 55 Sertifikasiyada, plus sertifikasiyada sertifikasiya. hə, prinsipcə 51 ilə 60 arasında heç bir fərq yoxdur. Nə bilim mən 55 plus. 60 potensial məsələsi deyil əslində. Sadəcə nə bilim deyirəm 60 55 bir çox yəni. diqqətlə rol oynayır. Məndə Ancaq diqqət dağınıqlığı çoxdur deyə ona görə özümü bilirəm ki 60 bal yəni 60 bilmək məsələsi deyil. 60 yığmaq diqqət də məsələn şansdır, önəmli. Mən cəhddir, bildiyimi də diqqətdir. səhv yaza bilirəm ona görə. Çünki məsələn A variantını fikirləşib B-ni yazdığım o qədər hallar olub ki, mexaniki səhv buraxma. O məndə həmişə olur yəni. Ona görə 55 inşallah plus. Allah qismət eləsin. Sertifikasiyada müəllim. Sertifikasiyada dəyişiklik Sertifikasiyada, hə, yox. onu bir Yəni dəfə demişdin, dəyişiklik değil yox. mi? Ki, hə, 55 plus sertifikasiyada. O Bəli, dəqiq bəli. bilmək lazım. Bir də çünki yuxarıda oradan dəqiq baxırlar duaya. Yəni bal olan kimi. Yox, mən deyirəm miqdə 95 plus, sertifikasiyada 55 plus Hə, deyirəm. o əvvəldən də dəqiqləşdirici deyin. Yoxsa o 90 inşallah imtahanda 55 plus Dəyişik. gedib miqdə 56 falan 60 yığırsınız miqdə. Allah eləməsin müəllim. Allah Ona görə göstərməsin. dəqiqliklə demək lazımdır ki, mesajı evrənə düz göndərmək lazımdır. Bəli. İmtahan üçün qeydlər, problemin həlli və tətbiq mərhələsi üçün uyğundur qruplarla iş. Yaxın inkişaf zonası aktivləşir, bunu bayaq da dedik. Hmm. Qaydalar şagirdlərlə birlikdə müəyyən olunanda məsuliyyət daha da çox olur. Uşaqlar özləri qoyulmasında iştirak etdikləri qaydalara daha çox əməl edirlər. Sonra çatışmazlıqların qarşısını almaq üçün rolları qrup daxilində əvvəlcədən müəyyənləşdirmək lazımdır ki, kim nə iş görəcək. Qaydalarda bir də hazırlamaq mı dedik? Növbəti gəlir bütün siniflə iş. İndi bizim partalarımız belə idi. Bəli. Bunun indi dəmiri aşağıdandır. Bizim partaların dəmiri yan tərəfdən idi. Bir də bu qol qoyulan yerdən bitişik idi, bir də bu dəmirə. Bəli, Buradan da bəli. bir dənə dəmirə bitişik idi. Yəni partanı tək başına tərpətmək olmurdu. Burada da bir setka var idi aşağıda. Bura sumkamızı qoyurduq. Bu Bəli. yandakı dəmirin də belə kənarında kırçoq kimi var idi. Paltarlarımızı buradan asırdıq yan tərəfdən. Aradan keçən uşaqların ayağı dəyən kimi qan düşürdü. Hamı bir-biri ilə dalaşırdı. Onun dərdindən sumkanı gətirib asırdıq bura. Paltarımızı aşağıya qoyurduq. Aşağıya da qoyanda arxadakı uşaq ayağını gətirib qoyurdu o dəmirin üstünə. Paltarımızın üstünə də ayağını qoyurdu deyə yenə qan düşürdü. Yəni bu paltarla bu qanı hara asırdıq? Qan düşürdü. Hə, mütləq qan düşürdü. Hətta tək maraqlı cəhəti o idi ki, belə hamı tək otururdu, köçürmə falan olmurdu. Mümkün deyildi Bəli. köçürmə. Nə bilim, stolun üstünə ağ sərin falan belə şeylər bir müddət gətirdilər, sonra gördülər yox, ağla falan olmayacaq. Stolun üstünə ağ zad sərmirdik. Belə şeylərə ehtiyac yox idi. Tək otururduq. Birləşdirmək olmurdu. Çünki bunu yanaşı birləşdirəndə buradakı dəmirlər bu bir adamı girib çıxmağına mane olur. Çünki bunda bu tərəfə Bəli. gəldi deyə. Birləşdirəndə yazıb uşaq ilişib qalırdı burada ortada. Ona görə heç kim birləşdirmirdi partanı. Birləşdirəndə maksimum üz-üzə birləşdirmək daha effektiv olurdu. Birinci partada oturanlar da həmişə kömək edirdilər lövhəyə çıxanlara. Uşaq sayı çox idi deyə lövhəyə çox yaxın idi birinci sıra. Mən 5-dən 11-ə qədər ədəbiyyat dərslərini birinci sıradakı uşağın kitabından tərsə çevirirdi, özümdən oxuyurdum. Heç vaxt əzbərləmirdim şeirləri zaten. Ancaq birinci sıradakı uşaq çevirirdi, özümdən oxuyurdum oradan. Keçib əyləşirdim. Birində müəllim kitabları Mən yığdı. tərsini oxuya bilirdim müəllim. Belə qoyurlar. Tərsinə yox, mən özümə heç o boyda əziyyət vermirdim. Konkret Uşağa dedim, tərsi. yox, amma o kitabı da çevir. Necə səlis oxuyurdum onu. Necə səlis Hə, oxuyurdum tərsinə. onu. Yox, mən heç o Tərsinə. boyda əziyyət verməmişəm. Elə buramı birbaşa dedim ki, elə kitabı da rahat çevirirsən qabağında. Kitab açıq olsun, amma çevir üzü mənə tərəfə. Elə Bəli. oradan rahat oxuyurdum. Birində müəllim yığdı bütün kitabları. Onda üstü açıldı ki, bəs sən demə.
Bunlar ümumiyyətlə heç biri heç nə bilmirmiş. Yoxsa hamımız maşallah e, çox yaxşı idik ədəbiyyatdan. Kitab açıq olanda belə. Usta açıldı. Yəni bütöv siniflə iş o deməkdir ki, eyni bir fəaliyyət bütün sinif hamısı ora cəlb olur. Şagirdlərin hamısı bu fəaliyyətin tərkib hissəsi olurlar. Bütün sinif bir fəaliyyətdə birləşir, daha çox ideya, fikir, təcrübə bölüşə bilirlər. Bütün şagirdlərin prosesə cəlb olunmasını təmin edir. Müəllimin şagirdlərə qoşulmaq imkanı olur, bayaq bu şəkildə göstərdiyim kimi. Yəni hamı eyni işi görür, eyni fəaliyyəti icra edir. Sonra müəllimin şagirdlərə qoşulmaq imkanı olur. Sual-cavab sessiyasında sinifin ümumi anlamasına şərait yaradır. Çatışmazlığı. Bunu da ki bütün hamı iştirak etdiyi üçün e, Bəs çox ola hə, bilər. yox, yalnız fəal şagirdlər ön plana çıxır. Ha, Səsini çıxarmayan, sakit oturan, fağır uşaqlar arxa planda qalır. Utancaq passiv şagirdlər diqqətdən kənara düşür. İdarəetmə zəif olanda hər bir yandan deyir, dönür olur qarğa bazarı, xaotik səs-küy yaranır sinifdə. Hansısa mövzunu dərindən öyrənməkdə birdən-birə bu üsulu istifadə etmək effektiv deyil, o çətinlik yaradır da indi ağız hə. deyəni qulaq eşitmir. Sonra bunlar çatışmazlıqlarıdır. Qiymətləndirilməsi də müəllimin əvvəldən elan etdiyi meyarlar əsasında apara bilər. Həm şagirdlər özlərini qiymətləndirə bilərlər, həm də müəllim şagirdləri. Bütün siniflə işdə istifadə olunacaq strategiyalar nələrdir? Düşün, cütləş, paylaş adlı bir üsul var. İş üsullarında bunu keçəcəyik. Təsadüfi şagird seçimi və açıq qapalı sualların balansı. Yəni hamısını bərabər sayda vermək lazımdır, yoxsa Yəni, dəyişik olur. Yəni. Bu iş formalarını hansını düzgün etmirdim? Birinci sualımız budur. İkinci, sabah dərsində hansını dəyişə bilərəm? Üçüncü, bu iş formalarını seçib istifadə edəndə hansı risklərə diqqət etməliyəm? yaxınlaşdırım deməli. Qrup qaydalarının müəllim özü tərtib etsə, şagirdlər daha çox qrup faydalanır. Səhvdir birinci. Hı -hı. Müəllim günləri planlaşmada hansı iş formasından istifadə edəcəyini diaqnostik qiymətləndirməsi ilə müəyyən edir. Səhvdir müəllim. Səhvdir, bəli. Diaqnostiklə yox, alt standarta baxır. Oradakı biliyi bacarığı götürüb onun əsasında eləyir. Qruplarla iş zamanı əsasən qrup işi üçün lazım olan bacarıqlar qiymətləndirilməlidir. Qrup işi üçün lazım olan bacarıqlar. Hı -hı. Amma biz dedik ki, əsasən əslində qrup işi zamanı qrup işi üçün lazım olan bacarıqlar qiymətləndirilməlidir, amma həmişə bilmirəm, əsasən ola bilərmi? Müəllim bunu məncə səhvdir, amma yəni də düz fikirləşmişəm. Bayaq orada əsasən başqa cür qurmuşduq cümləni, ona görə. Təlim nəticəsi mütləq baxılmalıdır. Qruplarla işi hər zaman qiymətləndirməsək də olar. Aha, bəli, bayaq deyirəm, ona uyğun nəsə bir cümlə qurmuşduq, bəli. Fərdi iş formasından istifadə edən zaman müəllimin hər bir şagirdinə onların imkanlarını nəzərə alaraq tapşırıqlar verməsi, təlimdə bərabər imkanların yaratılması prinsipini gözləməyə sualın başlığı yəni yadımdan çıxdı. Fərdi iş formasından istifadə edən zaman müəllimin hər bir şagirdinə onların imkanlarını nəzərə alaraq tapşırıqlar verməsi, təlimdə bayaq düzdür müəllim. Biz dedik ya bayaq bu diferensiallığı o olmalıdır. O nəsə bir şey olmalı, düzdür bu. Bəli. Müsbət cümlələr düz olur da adətən. Bəli. Qrup müzakirələri şagirdlərə müxtəlif mülahizələri ətraflı şəkildə araşdırmağa imkan verir.
Aha, nəticədə bu onlara qərar qəbul edərkən düşünülmüş, seçilmişlər seçimlər etməyə yardım edir. Düzdür. Bəli. Şagirdə digər şagirdlərdən öyrənmək imkanı verməyən iş forması fərdi işdir. Düzdür. Bütün siniflə iş zamanı qiymətləndirmə şagirdlərin istədikləri meyarlar əsasında aparıla bilər. Şagirdlərin istədikləri meyarlar nədir ki? Səhvdir müəllim. Aitilin istədiyinə də bu dövlətin qoyduğu standart var və ona Bəli, uyğun bəli. Bəli. Aha. Qrupla iş formasından istifadə zamanı iş yükünün şagirdlər arasında qeyri-bərabər paylanması. O zaman iş yükünün şagirdlərin qeyri-bərabər paylanması bəzi şagirdlərin prosesdən kənar qalması nəticələnə bilər. Düzdür müəllim. Qeyri-bərabər paylanması kənar qalmağa nəticələnə bilər. Bir düzgün qrup işlərində paylanmasa düzdür. Bəli, qeyri-bərabər. Bərabər paylananda qalmır da, qeyri-bərabərdə qalır. Bəli. Bəli, Hə, düzdür. düzdür bəli. Özünü qiymətləndirmə bacarığının inkişaf etdirilməsi şagirddə metakognitiv biliyin formalaşmasına şərait yaratsa da, şagirdin qruplarla iş formasında çətinlik çəkməsinə səbəb olur. Düzdür. Özünü qiymətləndirmə bacarığının inkişaf etdirməsi şagirdin metakognitiv biliyin formalaşması. Bu tək olur. Tək olanda da qrupla işləndə çətinlik çəkir. Düz kimi qəbul edirəm. Düz düşünürəm. Yəni elə düşünürəm ki, düzdür bu. Ümumiyyətlə, özünü qiymətləndirmə heç. Yox, bunun əlaqəsi yoxdur. Bu bacarıq metakognitiv formalaşdırır, amma qruplarla işlə bir əlaqəsi yoxdur. Onda səhvdir. Bəli, Deyir ki, bəli. qruplarla iş formasında çətinlik çəkməsinə səbəb olur. Niyə? Onu da eləyəndə qruplarla işin öz bacarıqları formalaşır da. Özünü Hə, qiymətləndirmə. bəli, özünü qiymət, yəni cümlənin bura aidiyyatı yoxdur, belə deyim də. Yəni səhvdir. Bir məsələsi deyil də, bu bura artıq yazılıb. Başa düşdüm, hə. Mən onu elə başa düşdüm ki, yəni birinci tək işləyir, tək özünü inkişaf elətdirəndən sonra qrupla işləyənə çətinlik çəkir, elə başa Yox, düşdüm. yox, yox, əksinə də qrupdan da tək inkişaf edən qrupla da inkişaf edir, hamısını eləyir. Cütlərlə iş zamanı şagirdlərin bir-birinə qarşı mənfi münasibəti onların bir-birinə konstruktiv rəy verməsinə səbəb olur. Konstruktiv rəy axı, düzgün rəydir axı. Bu səhvdir. Bəli, bunun yerinə olmalıdır Səbəb destruktiv. olur yox, hə, mane olur olmalıydı. Bu da destruktiv rəydir olmalıdır. Destruktiv rəy verməsinə səbəb olur, yəni düzgün olmuyor. Bəli, konstruktiv deyil, bu da səhvdir. Belə. İndi keçək test bankına. İşləmisiniz də dediniz test bankına. Bəli, mən işləmişəm, açıq qoymuşam burada. Hı -hı. Onda biz səhifə 40-dakına baxaq müəllim, bu şeyə də, metakognitiv bilik və fəaliyyətin növlərinə. Metakognitiv mən işləyib qutaracam onu, ondan sonra şey eləyərik, olar. Necə Tənbəllik məsələn? eləməyəcəm mən. İnşallah tənbəlliyi yığışdıracam. Deməli, səhvlərim hansıları idi? Bircə saniyə. Aha. Mən deməli 9-u yazmışam, düzü yazmışam. Bu qabağına da sual qoymuşam. Çoxsuz suallarla doludur. Amma Biliyin sonra başa növləridir. düşdüm. Bəli, bəli, bilik və fəaliyyət tapşırıqlarının tətbiqi. Bilik və fəaliyyətin növləri. Aha. 9-cu bu çərçivə. Mən o sorudan başa düşdüm, amma sual qoymuşdum, amma düz yazmışdım. Amma sonradan cavabın düz olduğunu görəndən sonra başa düşdüm. Bir də onda səhv elədiyimə baxaq. Birbaşa 18-ə baxaq hələ. Baxaq da buna da. 9-u Baxaq. görə niyə belə eləmisiniz? Hə, 9-da mən elə C-ni 9-da C-ni yazıb sual qoymuşam. Yəqin nəsə mənə qarandıq qalıbdı. C-də Bu gözlənilmişdir deyir. Sıra ilə baxmaq hə, lazımdır. bəli. Şagird bu bilik sayəsində faktları sadəcə xatırlamaq kifayətlənmir. Səbəb nəticə yeni situasiyalarda düzgün ümumiləşdirmə izah verə bilir. Bəli, konseptual bilikdir. Qarşısına doğru yazdı. Bu düzdür. Bəli. Bir düzdür. Mhm.
Eyni cismin ayda və yerdə kütləsinin sabit qalması, lakin çəkisinin fərqli olması hansı səbəblərlə izah olunur? Konseptual bilikdir. Prosedural deyil. Bu Bəli. yanlışdır, amma doğru İzah yazılır. var da burada. Bəli, Bəli, izah burada var. heç bir problem yox. Bəli. Bunu çıxırıq variantlardan. Mən Bəli. əslində bəli. Üçdə deyir, ilk yardım son materiallardan istifadə edərək kiçik kəsiyi sarıyın. Faktoloji deyil, proseduraldır. Yanlışdır. Qarşısına da yanlış yazılıb, uyğunluq gözləmir. Gözlənilir, bəli. Bu bilik insanın öz öyrənmə prosesini dərk edib idarə etməsi, nədə çətinlik çəkdiyini qiymətləndirərək məqsəd qoyması, uyğun strategiya seçməsidir. Bu metakognitivdir. Yazılıb konseptual. Bəli. Səhv. Mən Qarşısına doğru hansısa birini, yazılıb. bəli, hansısa birini qarışdırmışam deyə mən onun qabağına sual qoymuşam. Bildim. Öz məsələsi var da, öz öyrənməsi, Bəli, özünün. çətinlik çəkdiyi məsələlər və s. Bəli, mən 18, tamam 18-ə mən A-nı yazmışam. Allah saxlasın. A-nı niyə yazmışam bilmirəm. A-nı yazmışam, cavab da D çıxıb. Ay Allah, mən təsəvvür edin ki, Ha, yazdığım düz deyil. Yəni ikisini, 1-2-ni götürmüşəm. Cavab da 3-4 çıxıb. cədvələ əsasən uyğunsuzluq deyil. Yəni doğrudan yanlış, yanlışdan doğru seçməliyik. Mən amma tərsinə doğrunun altına Hə. doğru yazmışam. Hə. Yəqin 4 də doğrudur da böyük ehtimal. Konseptual bilik anlayışlar arasındakı əlaqələri bu sistemi daxilində ifadə etmək doğrudur. Deklarativ bilik faktların, anlayışların, termin təriflərinin yadda saxlanılması və ifadə olunması Bu da doğrudur. düzdür. Elə mən onu götürmüşəm ki, doğrunun altından doğru var. İkisi də Uyğunsuzluq deyil. doğrudur deyə A-nı götürmüşəm. Cavab da o birisidir. Hə. Metakognitiv bilik insanın təkcə nə bildiyini deyil, necə düşündüyünü və hansı strategiyanın onun üçün daha effektiv olduğunu dərk etməsidir. Bu doğrudur, yanlışın altında. Uyğunsuzluq burada olmalıdır. Mən bunu sadəcə bilməmişəm, səhv yazmışam. Yəni Bu da doğrudur böyük ehtimal. Hamısı bəli, doğrudur. bəli. Mən Uyğunsuzluq uyğunluq kimi yanlışın altını görmüşəm. seçməliyik. Bəli, mən uyğunluq kimi görmüşəm ona görə. Sonra 24 D yazmışam, 24 A'ymış. Baxaq, biliklə bağlı hansı fikir doğrudur? Hə, doğrudur. Düz olanı axtarırıq. Düşünün mən A-nı qoyub D-yə qədər getmişəm. Ay, A-nı qoyub əslində Gəlin o biri variantlara baxaq da, Y-dən başlayaq, görək niyə bəli. səhvdir. Metakognitiv bilik insanın daha çox güclü və zəif tərəflərini ümumi şəkildə tanımasıdır. Güclü və ümumi şəkildə yox, dəqiq, konkret bilməkdir. Ümumi nə Bəli. deməkdir? Yəni mən güclüyəm, mən zəifəm. Belə yox. Hansı cəhətim zəifdir, hansı cəhətim güclüdür? Y getdi. Prosedural bilik daha çox dəqiq və tətbiqi fənlərdə önə çıxır. Çünki daha nəticəyə çatmaq üçün müəyyən olunan üsullar tələb olunur. Mən Yox, bunu dəqiq düzgün və çəkdim. bəli, dəqiq və bütün fənlərdə prosedural bilik var. Bir iş ardıcılığı, addımlar sırası var. Amma daha Müəyyən çox olduğuna görə, mən o daha çox olduğuna görə şey götürmüşəm ki, bu nə bilim, bildim. Niyə görə götürdüyümü bildim. Deyir, konseptual biliyə malik olmaq üçün anlayışların arasındakı əlaqələr ümumi təsvir. Zaten bunların heç biri, bir dənə adam bilik insanın faktları, anlayışları və qaydaları öyrənib mənalandırılması və onları yeni vəziyyətlərdə tətbiq edə bilməsidir. Hə, bu biraz qayda kimidir də yəqin ki, ona görə mən onu yazmışam. Faktları, anlayışları, qaydaları öyrənib o deməkdir ki, faktoloji. Mənalandırır konseptual. Konseptlər. Yeni Tətbiq vəziyyətə prosedural. tətbiq edir, proseduraldır bəli. Bəli, bəli, Bu düzdür. biliyin tərifi də A variantı. B niyə olmur? B çünki mövzunu deyir təkrar etmək və yeni situasiyalara tətbiq etməyə ayrıca məşq etmək vacibdir. Çünki bilik zamanı keçicə Hamısı yox, bu ancaq prosedural avtomatikləşə bilər. Bəli, O bilər yox, ona görə bu bəli, deyil. bəli. Sonra Konseptual biliyə malik olmaq üçün anlayışlar arasındakı əlaqələri ümumi təsvir etmək kifayətdir. Şərtləri və istisnaları nəzərə almaq ikinci planda qalır. Biz konseptualda, əslində konseptualı başa düşürəm. Yəni burada izah eləmək lazımdır konseptualda. Deyir, anlayışlar arasındakı əlaqələri ümumi təsvir etmək kifayətdir.
Şərtləri və istisnaları nəzərə almaq ikinci planda. Şərtlər və istisnalar o şeyə getmir o. İstisna nədir ki orada? Orada elə bir şey. İstisna, yəni qaydanı pozan şeylər. Amma konseptualda sadəcə biz o eşitdiyimiz deklarativ bilikdə olan şeyləri biz başa düşüb öz sözümüzlə ifadə edə bilirik. Bəli, Bu bəli. konseptualdır. Bəli. O 26. 26-da da mən yeni yazmışam, qabağına da sual qoymuşam və cavab A çıxıb. Məktəbdə yanğın həyəcan siqnalı ilə sinifdən evakuasiya prosesini yerinə yetirin. Başa düşmədiyim üçün yazmışam. Allah haqq, onu mən çatmadı mənə. Prosesdə yəni necə çıxırıq, hansı qapıdan düşəcəyik, hansı dəmir pilləkəndən istifadə Bu edirik? bu deklarativdir, əslində əzbərətdiriblər də cəmaata bunu, hə müəllim? Yoxsa Yox, bu icra ardıcıllığı var axı. Biz onda pəncərədən özümüzü yaratmırıq axı məktəbdə yanğın baş versə. Həyəcan siqnalında sinifdə bir sıra üzrə düzülməliyik, dəhlizin sağ tərəfi ilə irəliləməliyik. bu da hə prosedural olur da, uyğunsuzluq. Məktəbdə bunun komissiyası var. Bizim məktəbdə mənəm bunun sədri. Fövqəladə hallarda mühafizə komissiyası. Müəllimlər burada hərəkətə zada mən cavabdeh oluram. Yəni bir şey baş versə yanğın zad. Siniflərə məlumat verəcəm, müəllimlər uşaqları sıra ilə düzəcəklər. Koridorda şey yaranmasın da xaos. Hamı özünü pəncərədən zətdən atmasın. Sıra Bəli. ilə çıxış qapısına, təcili təxliyə qapısına tərəf koridorun sağı ilə irəliləməliyik. Ya bunların hamısı proseduraldır. Deməli, A-nı da müəllim mən bunu niyə səhv yazmışam, hələ də başa düşmədim. O Y-ni mən başa düşməmişəm. Amma A-da da ki bu A-da Faktolojidir. zaten bu görünür də, bəli, faktolojidir. Burada əzbərləyirik axı yol nişanlarını biz onsuz əzbər Hə. bilirik. Hə. Mən yəqin Piyada ona görə keçidi nişanı bəllidir də, o piyada üzərində insan hərəkət edən ağızlı bir zolağı göy rəngdə. məsələn, hə də yaşılda müəyyən şeylər onların hamısı əzbər Bəli. bilinən şeydir. Mən bunu səhv biabırçılıq. 31-də də D yazmışam, sual qoymuşam. Cavab da Y çıxıb. Yəni yaxşı deməlim. B ilə Y biraz araları yaxındır. Yaxşı, Amma iki variant arasında qalmırsınız. Ya başdakı olur, ya axır. Belə suallar gəl. imtahana çıxır, mən sizə deyim. Bu əzbər suallardır. Mənim inşallah ki. Deməli Göllərin uyğundur. axarlı axarsız olduğunu bilmək coğrafiyada faktoloji bilikdir. Hı. Konseptual deyil. Mən Hansı göllər axarlıdır, hansı axarsızdır? Qaydası var da. ayda bu Uşaqlar müəllim bunu şeydir. əzbər bilmir. Hə, deklarativdir də bu. Bəli, uşaqlar Mən niyə D-ni axarlı göllər, yazmışam? yəni bir göldən, qoy mən sizə deyim, çay başlayırsa o axarlı göldür. Çay başlamırsa axarsız göldür. Müəllim mən onda D-ni yazmağım əslində niyə D-ni yazmışam? Çünki normalda yox D-ni yazmamalı idim. Mən bunu nətər yazmışam bilmirəm. Yəni o birinci çıxmalı variant deyil, görsəniz Çünki çünki. biz Həlli onu olmur. demişdik ki, bəli, tətbiq etmək lazım deyil, bilməyi yetərlidir. Çox qəribədir. Bəli. Nə yazılarını mən hansı ağılla səhv yazmışam bilmirəm. 34 C C yazmışam, 34 B idi. Sual qoymuşam. Sual qoyduqlarım səhv çıxıb çoxsu. 34 dəqiq konseptualdır. Buna dünən Hə. axşam baxmışıq. Tarix dərsində şagirdə bir hadisə haqqında 2 dənə fərqli mənbə verilib. Mənbələrin müəllifini və yazılma vaxtını müəyyənləşdirir. Məqsədini təhlil eləyir, sonra məlumatlara uyğun gəlib gəlmədiyinə görə müqayisə edir. Müqayisə edib nəticə çıxarır. Bunlar hamısı konseptual. Konseptualdır. Mən o proses orada bir neçə proses olduğuna görə mən onu prosedural Yox, yox, götürmüşəm. Yəni proses bunu elə olmur. prosedural hə, Proses elə iş oldu. Hə, icrasıdır. hə, düzdür müəllim. İndi yenə bunu başa düşmürlər, o birisini heç başa düşmədim, niyə səhv eləmişəm. 36-nı vəbşə yazmamışam. Deməli, deklarativ bilik haqqında deyilənlərdən hansı doğrudur? Hər hansı bir sahəni Gəl anlamaq baxan ki, üçün alqoritmi haqqında bilmək deyini çıxartdım. yəni Alqoritim bildim. Meyarların müəyyənləşdirilməsi üçün istifadə olunan bilikdir. Bu metakognitiv zad olur. Bunu da çıxardıram. Özü üçün, öz öyrənmə, özü sözlərini gördüm. metakognitivdir bu. Şahidi ünləşdirmə konseptualdır. Bunu da çıxartdım, A qalır. Hə, Terminoloji bilikdir də bunlar. yəni düzdür. Hə, mənim şükür Allaha da qurtardı. Bunlar idi. Başqa? 30 onda səhifə 34-dəki testin sizə səhifə yox, bir dənə adına baxım. Orada mən az yazmışam. Baxaq yoxsa orada Baxaq. 9-a qədər yazmışam, biabır olum. 2 dənə səhifəm çıxıb mənim 9-a qədər. O birisləri də yoxlamadım. Səhifə 34-dəki testin adı metakognitiv bacarıqları idi. 4 ilə 5-i səhv yazmışam müəllim.
Gəlib çatanmırdım. Hə, Amma məktəbin. axıra qədər eləməmişəm. Yəni onu sonra gələn dəfə tamamlayaram. Hə, İndi yeni testi də 4. götürəndə. Hə, mən onu müəllim 4-də Dəqiqə. C-ni yazmışam. Hə, uyğunluq gözlənilmişdir deyir. Özünü qiymətləndirmə şagirdin tapşırıqların icrası zamanı hərəkət davranışları özünü qiymətləndirmə deyil bu. Özünü tənzimləmədir. Bəli, bunu mən düz deyəm. Bu hissəni səhv olduğunu düz götürmüşəm. Mən 1 ilə E, 3-ü götürmüşəm. Yanlışdır da bu. Hə, hə, Qarşısına da yanlış yazılıb, uyğunluq gözlənilir. düzdür. Mən 1 ilə 3-ü yazmışam. Cavab 1 ilə 4 çıxıb. Deyir, özünü tənzimləmə şagirddən məqsədə çatmaq üçün emosiyalarının, şuurunun fərqində olmasını tələb edir. Mən bunu səhv götürmüşəm. Doğrudur. Düz imiş, düz imiş. Hmm. Özünü Şagirddən özünü tənzimləməsində tənzimləmə. şey var da, e, emosiyaların tənzimlənməsi. Mən elə bir iki Özünü variant arasında qalmışam. Mən şagirdin özünü tənzimləməsi fəaliyyətinin müşahidəsi və bu barədə onun məlumatlandırması ilə sıx bağlıdır. Bax mən bunu səhv kimi qəbul etmişdim deyənə götürüb 1 ilə 3-ü yazmışam. 2-ni çıxmışdım oradan. 2 variantlarını çıxmışam. Yerdə qalıb 1-2 1-2 də qalır da. 1 ilə 3, 1 ilə 4 qalıb. Yəni mən də götürüb 1 ilə 3-ü yazmışam. Yox, bu düzdür. Bəli. Özünü tənzimləmə budur. Fəaliyyətin müşahidəsi və bu Bəli. barədə onun məlumatlandırılması ilə sıx bağlıdır. Bəli. Bir də 5. Agah olmaq komponentidir bu. Bəli. Özünü tənzimləmənin içində agah olmaq komponenti var. Özünün gördüyün işlərlə bağlı müşahidə aparıb xəbərdar olursan. Mhm. Yəni bir dənə də Doğrudur, 5-də doğru yazılıb, düzdür. düzdür, hə. 5-də A-nı yazmışam. Mənim cavab D-dir. Müəllim bölmənin sonunda fərdi iş formasından istifadə edərək şagirdlərə özünü qiymətləndirmək üçün iş vərəqləri paylayır. Onlara bölmə ərzindəki fəaliyyəti haqqında dəyərləndirmə formanı tapşırır. Yanlış fikir. A variantı şagirdlər növbəti bölmə üçün istifadə edilə biləcəkləri strategiyaları müəyyənləşdirmə imkanı əldə edəcəklər. Bəli. Mənim burada növbəti bölmə mən onu çatmadı da mənə. Ona görə mən götürüb A-nı yazmışam ki, bu dərs prosesindən əvvəlki dərslərdən söhbət gedirsə, bu niyə növbətlidir? Elə götürüb birbaşa onu yazmışam, A-nı yazmışam. Çünki müəllim bir bölməni keçib, onun sonunda fərdi iş aparır ki, öz-özü qiymətləndirir. Güclü tərəf özünədir, zəif tərəf özünədir. Növbəti dərslərdə hansı bacarığınızı inkişaf etdirəsiniz? Refleksiya aparır da. İndi növbəti bölmə üçün istifadə ediləcək strategiyaları müəyyənləşdirməyə imkanı verəcək, bəli. Çünki uşaq orada özünün güclü, zəif tərəflərini yazır ki, mən gələn dəfə nəyi tətbiq eləyəcəm. Başa düşdüm. B bəndini başa düşmüşdüm. Onsuz da B bəndi doğruydu, C də doğruydu. D-ni mən götürmüşəm. Qiymətləndirmənin bu cür təşkil edilməsi şagirdlərdə akademik bilikləri ilə bağlı. Yox, D, cavab doğrudur, bax D imiş. Mən A-nı götürmüşdüm. Yoldaşlarından Yanlış ki, hansı akademik fikirlər biliklə var? bağlı heç nə yoxdur axı. Akademik bilik yoxdur. Hə, düzdür. Akademik bilik fənlə bağlı biliklərində. Bəli. Burada akademik bilik demir ki, baxın, onlara bölmə ərzindəki fəaliyyət haqqında. Bəli. Buna görə deyil. Başqa? 8 ilə 9-u arxa ilə yoxlamamışam. Yəni düzgün cavabı 8-ə A yazmışam, 9-a da C yazmışam. Onu da çox uzun idi. Səbrim çatmamışdı. Axşamda yazamadım onu. O tipli suallara baxın. Bu 10 tipli Hə, suallar imtahana da düşür. uzunluğuna boydadı mənim. Adam gözü yoruldu. Metrə yarım olur, hə. Baxaram ona. Yoxlayacağam. İndi hamısını eləyib. Mən onları prosto özüm elə bir eləyirəm testi. Sonra verirəm uşağa yoxlayır. Yəni, çünki əgər azdırsa, verirəm uşaq yoxlayır. Çox olanda istəsəməz gözüm o birisi düzgün cavablara gedir. Deyirəm yadımda qalar. Sonra gəlib testdə 10A, 11B bu cür götürüb yazaram. Düzgün cavab biləndə adam axtarmıraq içində. Sırası beyin ora gedir. Ona görə, hə. Mənim o da bəli, yeni tapşırıq dərs olaraq kitabdan nə götürək tapşırıq? İndi mən birini işləməmişəm, işləyəcəm Allah qoysa. Taksonomiya. İndira taksonomiyası da bir dənə bu. Taksonomiya, yaxşı. Yaxşı müəllim, işləyəcəm onu. Prosta suallar uzundur, çox vaxt aparır deyə. Müəllim, belə bir bu nə bilim, bu testin 10 dənəsindən deyəndə həqiqətən ixtisasın neçə dənə testinə bərabər. Çox hövsələm daralır, çox uzundur suallar deyə.
vaxt çox gedir. Ona görə çox Söz bəlkə də. yığını qoyublar da, söz yığını qoyublar ki, Bəli, bəli. oxumağa Yorulsun vaxt. oxuyanda. Bəli, yorul. Baxın oxuyanda Bəli. yorulsunlar. Biz də elə. Baxacam onlara Allah üçün, yəni təkrarlayacağam. 14 mart nə vaxtdır? Sabah. Bəli. 15:00-da sertifikasiya ilə bağlıdır. 14 mart. Belə, testləri işləyərsiniz. İndi mən əlavə yenə Tamam. sınıflarda hazırlayacağam. Fikrim var ki, analitik təfəkkür, produktiv təfəkkür, bunlarla bağlı da sınaq hazırlayım. Əlavə mövzu sınaqları. Tətbiqi yerləşdirəcəm. Yerləşdirdikcə məlumat verəcəm. Ya da yoxsa tətbiqi yoxlayanda sıra ilə axıra yerləşdirəcəm də. Yaxşı Orada mənim. görəcəksiniz yəni, təzə sınaqları, onları da işləyərsiniz. Tamam E, mənim. Bundan əlavə, bəzi dərslərin videolarını yerləşdirəcəm. Onları da izləyərsiniz. Dərsdə biz baxanda daha rahat olsun sizə. Tamam. Axıra yerləşdirəcəksiniz, axırdan yerləşdirin. Axıra, Hə, sıra hə. ilə yerləşdirəm elə axıra ki, Tamam. rahat tapa biləsiniz. Bir dənə yuxarı eləyən kimi ən axırda olduğunu biləsiniz. Tamam mənim. Belə, başqa hansı sözünüz, sualınız var? Xeyr, Test yox. bankı inşallah işləyib bitirəcəyik imtahana qədər. İnşallah mənim. Sınaqlarımızı da artıracağıq. Bir də sizin üçün sınaq qrupunu da aktivləşdirəcəm. Ya da elə Hı indi -hı. aktivləşdirim, yadımdan çıxmamış. İndi artıq tətbiqdə sizdə 2 dənə qrup görsənəcək. Tamam. Sınaq qrupunun da içindəki sınaqları da işləyin. Video izahları da var, altında da izahları var. Onlara da Yaxşı. baxın. Orada video Tamam. dərslər də var. Sınaq qrupunda video dərsləri də yerləşdirirəm. Ee, Onları da Yaxşı. deməli, Baxacağım ona da. istədiyinizi izləyə bilərsiniz. Yəni tam qrup aktivləşdirəcəm sizin üçün. Tamam. Modul istifadəçilər. Soyadınız Leyla Babalı idi, düzdür? Bəli. Bəli. İcazələr. Deməli, siz üçün aktivləşdirilənlər fevral sınaq qrupu. Oradakılardan da istifadə edin. Sınaq qrupu fevral. Hazırdır. Tamam mənim. Buradan çıxan kimi tətbiqi bir dənə yoxlayın. Görəsiniz adınızın altında bir dənə də şey gəlib. Yaxşı mənim. Belə, Hı. sağ olun, sağlıqla qalın. Siz də sağ olun. Növbəti dərsdə görüşənə qədər. İnşallah mənim. Sağ olun.